Aşura günündə baş yaranlara, özünü zəncirləyənlərə münasibətiniz necədir? Çəkib mən danışım. Bizim Allah şəhidlərə rəhmət eləsin. Onlar qəni-qəni rəhmət eləsin. Onlar şəhidlər. Əsl o İmam Hüseynə Allah rəhmət eləsin. Görünürlə olsun. Ona görə biz çox böyük hörmətim var o möminlərə, dindarlara, oruçlanlara, namazlanlara. Bunu gərək hakimiyyət başa düşsün. Gərək onlara yardım eləsin belə günlərdə. İndi şükürlər burada var, məsələ tanıdıqlarımız, tanıdıqlarımız, o zədə burada var kafe, getdi orada çay içdi, burada dönər verdilər, Allah onlara can sağlığı versin, o İmam Həsən, İmam Hüseyin yolunda verilir onun namısına. Yəni mən möminlərə səslənirəm ki, o möminlərin də 90%-dən, 100%-dən bir 60% saf möminlərdir, Allaha iman gətirənlərdir, Allaha ibadət edənlərdir. Mən də ibadət edirəm, amma namaz qıla bilmirəm, çox ben peşmanam ona. Özcə nə deyim xanım, mən... Bu baş yarıb, özünü zəncirləyənlərə necə baxırsınız? Çox müsbət. Müsbət baxırsınız? Müsbət, bəli. Bəs dində ziyanda axı, Allah verən cana ziyan vermək. Onu valla mən dindar deyiləm, onu deyəmərəm, indi valla onu elə deyənlər var, belə də pısal möminlərin arasında valla nalam xıvranlar da var, üzr istəyirəm. Mən öz oğluma da deyirəm, valla namaz qırsan, vaxtında namaz qır. Dində elə şey yoxdur, baş yarmaq, başa döymək, din özü də qadağan eləyir. Yəni bu mərasimlərin məsciddən kənar keçilməsinin qadağasına razısınız? Elə şey deyilməyib. Elə şey biz eşitməmiş. Din azaddır. Dinə hər yerdə azadlıqdır. Hamı öz dini mərasimlərini keçirdirlər. Məhrəmlidə Hüseynə hörmət edib onun əzaları, əzadarları bu işlə məşğul olurlar. Yəni biz bu şeyləri bir var məsciddə eləyəsən, bir var məsciddən kənarda küçələrdə indi qadağan olur. Küçələrdə qabaq idi, indi yoxdur ama küçələrdə idi. Qabaq məsciddə, Sovet dövründə küçələrdə keçirdirdilər. Amma indi hamı məsciddə yığışır. Bu mərasimə məsciddə keçirilir. Ay qızım, dində, ümumiyyətlə, İslam dinində heç vaxt baş yarmaq, özünü döymək, bədənə zülüm eləmək düzgündür. İndi aşurədir, bu bir adət dənənə kimi cəmadindir, bu yola gedir, doğrudur. Amma bunun müəyyən mənfiləri var. Yəni baş yarmaq lazımdır. Əgər qan vermək istəyirsənsə, qana ehtiyac var. Qan ver, kiməsə yardım eləmək istəyirsənsə, yardımlaş. Bu dinimizdə var, yardımlaşma məsələsi. Qaldı ki, devlət tərəfindən, hökumət tərəfindən heç bir təzyiq yoxdur. Görürsünüz, şükür Allah. Bu dəqiqə azadlıqdır, hamı istədiyi qədər gedə bilir, məscidlərə gedə bilir, istədiyi yerlərə çıxa bilirlər. Yəni son vaxtlarda dini mərasimlərin məscidlərdən kənar qeyd olunması qadağan olunur. Buna münasibətiniz necədir? Qadağan olunsa da, yəni ki, təzyiq yoxdur. Yəni qadağa düzdür, dildə deyilir, amma heç bir qadağa yoxdur. Bizdə din azadlığı var, tolerantlıq var, milli azadlıq var. Bizdə hər cür azadlıqla təmin olunur millət. Həqiqətə qalanda vallah təmin olunur. Siz hələ xaricə çıxmamısınız. Çıxın, görün, xaricdə nə təyərdir? Xaricdə bizdə çox azadlıqdır. Xaricdə bu azadlıq yoxdur. Bugün otururuq burada, görürsən, istirahat edirik, gözəl göyçək. Bu demək olmaz ki, pis baxırıq. Sadəcə olaraq qan versələr yaxşı olar. Əlbəttə, o meçidin qabağına, yığılan adamın hərəsi 5-cə qram qan versə, bizim Azərbaycanın xəstə uşaqlarına 1 il yox, 2 il bəs eləyər. Sizcə belə şeylər dinə uyğundur? Nə deyim, vallahi keçmiş adət ənənələrdir. İndi biz elə deyək, keçmişin taftalayaq, nə bilim, ağlımıza gələni deyək. Amma belə məsləhət görürlər, mən də məsləhət görərdim ki, qan verək hamımız bizim xəstələrə şəfa tapmaq üçün. Bu köydə qalıqlar, indiki zamanədə o. Onun üçün əgər aşırə günündə qan çıxarmaq sizə deyib,
qan vermə aksiyası keçirir. Keçsin qan versin, kimsə xəstələrə şəfa versin. O qanı axıdıb çıxarıb etməyinə xeyir var. Aşura görə nə? Özün zincirləyən, başın yaran adamlara münasibətiniz necədir? Dinə görə yaralıdılar da. Dinə görə yaralıdılar. Bəs dində deyilir axı, Allah verəndə ona ziyan vermək olmaz. Ha. Nə bilim oldu. Mən işitmə görə dinə görə zincir zad vururlar çiynlərinə, nə bilim. Aşura görəndə imam İmam Hüseyin bilsəydi ki, bu günü elə bir insanlar özlərinə zərər vururlar, İmam Hüseyin şəhid olmazdı. İslamı İmam Hüseyin şəhid oldu ki, İslam ayaq üstə qalsın. Onun babası gətirdi, İslam ayaq üstə qalsın. Yoxsa insanlar bu ruhi xəstə-xəstə hərəkətlər edirlər. Yəni sağlamlığa zərər yetirmək Allah qarşısında da, Allah qarşısında da bəyənilməyəndir. Bəyənmirəm. Ən yaxşı özlərinə ziyan vurunca getsinlər, kasıbların əlindən tutsunlar, xəstələrimiz var, tərəsəməyə xəstəliyi verməyəm, qan çatışmamazı, getsinlər qan versinlər. Ha, bu cür, yoxsa özümün qanını tökəcəm, heyf olur, qan nəcisdir, üzr istəyirəm bu sözə görə, qan nəcisdir. İmam Hüseynə nəcislə yad saxlamaq olmaz. İmam Hüseynə diqqətlə, İmam Hüseynə sevgi ilə, İmam Hüseynə sevgisi ilə yad saxlayırsansa, elə elə. Məncə bu qədər kifayət edir. Bəlkə də